اختلافات مضر است، هم اختلافات بین مسئولین مضره، هم بدتر از اون کشوندن اختلاف میان مردم مضره. اینه من هشدار میدم به مسئولین، به رؤسای محترم. من از این رؤسای قوا حمایت کردم، بازم حمایت میکنم، مسئولن، باید کمکشون کرد، اما هشدار میدم بهشون مراقب باشن. نه اینکه این نامنگاری ها خیلی مهم باشه، نه، 100 تا نامه بنویسن، کار خودشون رو بکنن، اختلافات رو به میان مردم نکشانن، چیزهای جزئی را مایه جنجال و هیاهو و استفاده تبلیغاتی دشمن و خوراک تبلیغاتی رادیوهای بیگانه و تلویزیونهای بیگانه نکنن. 100 تا نامه بنویسن، نامه اهمیتی نداره. مهم این است که همه ما بدانیم مسئولیتی داریم، همه ما بدانیم موقعیت حساسی داریم. رهبر انقلاب اسلامی با اشاره به عصبانیت دشمن از حوادث منطقه و پیشرفت‌های علمی و تأثیرگذاری ملت ایران افزودند: باید حواسمون جمع باشه، اختلافات به حد اقل باید برسد، البته اختلاف نظر فراوان، هیچ اشکالی هم ندارد، دو نفر مسئولن، رفیقم اختلاف نظر هم داره، همیشه هم بوده، اما اختلاف نظر نباید به اختلاف در عمل، به اختلاف در برخوردهای گوناگون، به اختلاف علنی، به گریبانگیری، به مچگیری در مقابل چشم مردم منتهی بشه، چون اون اختلافات انقدر اهمیت ندارد. یه وقتی چیزای مهمیست، خب مردم باید مطلع بشن، اما این اختلافاتی که انسان میبینه بین این حضرات هست، این چیزایی نیستش که انقدر اهمیت داشته باشد که حالا با ادعاهای گوناگون اینها رو ما بزرگ کنیم، جلو چشم مردم نگه داریم، اهمیت بدیم به اینا. اهمیتی نداره، علنی نباید کرد، اختلافات رو به مردم نباید کشون، احساسات مردم را در جهت ایجاد اختلاف نباید تحریک کرد. از امروز تا روز انتخابات هر کسی احساسات مردم رو در جهت ایجاد اختلاف به کار بگیرد، قطعا خیانت به کشور کرده. رهبر انقلاب اسلامی مسئولان کشور را زحمتکش و دلسوز خواندند و خاطر نشان کردند مسئولان به دنبال کار و تلاش هستند که برخی اوقات غفلت‌هایی هم انجام می‌گیرد، اما امیدوارم خداوند بر اساس نیت‌هایی که به دنبال خدمت به مردم هستند ملت ایران را در همه میدان‌ها موفق کند، که قطعاً هم این گونه خواهد بود. حضرت آیت الله خامنه‌ای در بخش دیگری از سخنان خود: بله، آیت الله خامنه‌ای مراجعتی ده اول، یعنی احمد نژاد ازدی خیانت ده اتهام ایلدی. طبیعی که بو اتهام بیر باشه احمد نژاددر، چونکه سون زمانلار رهبرین ده گوزندن دوشوب، اونا گره که رهبرین دیدیکلری استقامتده حرکت اتمیر، لاریزانی قرداشلارنا خطابن دیلدی، بو یالنز احمد نژاده خطابن ایدی که بیر باشه، یعنی ölkədə əgər yəni bu məsələni millətin içərinə çəkirsənsə, deməli məmləkəti ölkəyə xəyanət edirsən. Normal, yəni qanun vericilikdə, normal ölkələrdə problem olarsa elə onu millətlə araya qoyarlar. Yəni millətdən sən niyə gizlətməlisən? Yəni gəlir bu Xaməni elan edir ki, millətdən gizlədin. Elə bu cür hər şeyi gizlədə və bunun nəticəsində diktatura yaranır. Narazılıqlar meydana gəlir, əmələ gəlir və açıq aydın bu şəxsi gördünüz. Yenə təkrar edir ki, siz yəni bu məsələləri millətin içinə çəkməyin. Orada onun üçün öz aranızda filanda həll eləyin kimi, yəni bu məsələyə münasibət bildirir ki, burada bu məsələdə Əhməd Nicad, Əmanov Laricani qardaşlarından, yəni bundan sonra o hər iki qardaşlar bir məktub unvanladı, dediyim kimi ləbbeyk dedilər. Və söz verdilər ki, belə bir iş, yəni əməllər təkrar olmayacaq. Amma hər kəsin gözlədiyi kimi, Əhməd Nicad bu məsələdə tamamilə fərqli davrandı.
Əslində Əhməd Nicad bilir ki, onun aqibəti Cumhurbaşqanlıqdan sonra aqibəti çox ağır olacaq. Bu ona görə də Əhməd Nicad indidən yəni çalışır ki, öz mövqeylərini, öz yerlərini bərkitsin. Əhməd Nicadın yeganə şansı da elə bundadır. Əgər Əhməd Nicad bu neçə ay qalmış Cumhurbaşqanlığı dövründə eləyə bilsə, orada baş vermiş o gizli nələrsə var ki, ki bu günə qədər millətdən, yəni dünyadan gizlədirlər, onu aça bilsə, onun dərinliyinə varıb və onu millətə bildirə bilsə ki, nələr baş verir, təbii ki, gələcəkdə Cumhurbaşqanlığından sonraki dövrdə Əhməd Nicad özünü də yəni ən azından canı baxımından suğorta etmiş olur. Əks təqdirdə görürsünüz, yəni bunlar necə davranırlar, məsələn, Rəfsəncanının özü ilə, uşaqları ilə necə davrandılar, Xaməneyini necə, Xatəmini necə münzəv elədilər, Mir Hüseyni Musəvini, yəni başından oynaşdılar, Kərrubini necə ev dustağı etdilər filan, yəni Əhməd Nicad bir rəqəmdir bunların qarşısında. Ona görə də Əhməd Nicad bu məsələləri yəqin ki, bilir. Onun üçün Əhməd Nicadın bir qədər təpkisi də fərqli, tamamilə fərqli oldu. Mümkün olsa buyurun biz ikinci videoda Əhməd Nicadın məktubunu oxuyurlar həmin radio televizyon vasitəsilə ki, Əhməd Nicad yəni nə deyir və necə rəhbərə cavab verir. Buyurun.